Abbasiylarınki taydinçə orqı pey. çiknişi haqqında toxunmuş. Bu şühlünün üzüdədir. Bunda bu yana 296-cı ilə Muxtadir billa Yahudi və Nasariləni dövlət e, işlərdə, turliq işlərdə, iqtisad məslik, işlətməsi haqqında buyruq çıxıb və şundaqlar. Bu, bu Yahudi və Nasariləmda üçlük qılan, üçlük toqub yani işəkmən işki bu yerdə. Bu yana alaylı fərqləndiriş orquluq, yəni şulanınki shaxsiyatini tini obrazni berkitish davlatda hama plan ekan asa ekan deb mush yilniki o'zida yana mag'ribdaozi marokeshda mahdiyniki ishlari bek ravoj deb bu g'olib keldi ya'ni g'albi qildi davlatida də. buni imom deb boshqalar to'nidi shu davrda o'ziniki odamlari hatto Bunu gəlib deyə dua qılınan halətlərmi buldu şöyətilər. Bu adaletni, ehsanı işlər arasında qanat yaydıdı. Xalq bu tərəf bu lob getdi, bu tərəf mailəb getdi. Mağribil Ərəbi idi. Mağribil Ərəbi hazırki məsələn Tunis, Alciriya, Marokke, Mauritaniya, Məşteriya, Diar Ləzbogə və Allah. Mağrib bunun ancaq

Бұ ғалиб әлімі 70-80 жыл дәуір сүйген мағрыб әрабида. Демәк, мүш арқылық мәғріп, Аббасиланың кемді сұлталлықы, өкімраллықы дүн тарықтың үз үтеп мүш нөлі ек алды. Оланың бүтін падишалық дәвірі 160 нәткі жыл давам ислам дұниясыға. Ümum İslam dünyası da ta şərqdan mağribə qədər olan arlıqda, məsələn, bütün Mavara-ennahr, Türküstan diyarı, onundən başqa Afğanistan, Xurasan diyarı, Anadolu tərəflə, Misr, Mağrib-ül Ərəbə müştərəflərini ümumüzə bütün başqa vaxt 160-cı il Abbasilərin məhdi ilə mağrib Arap'ini Abbasili adı yürüp ilave devlet bar peydin pey, e, hunikleşke, ki, başladı. İmam Zahabi rahmetullahi Aleyh şuna dairde, muhtadir billahın zamanında devletin kanun nizam sistemisi zor talahpet kuşur dedi. Çünkü muhtadir billah küçük. Küçük bu ki bunun hayviti yok.

тәх айту қылып қойды субханалла алла әр нәрсеге қадір дұр дейді бұ әсілі қечір туғмайды ғой қечір туғмайды ғой деген ежіре үш жүз болған мұқтадір билланың заманысында бір қечір бір тәх айтыпқан екен демек бұл ма ажайбат ба ғарайбат лады ежіре үш жүз бірінші жыл болған уақытыда уәзірлік мәнсіпіге әли ибн иса деген кісі ұлтаған болып бuл кіsіні тақvа пaтli odil odам бо'лып сiyясаттыhuнда yo'л tuтmаған арак amлдан қалыған тө'ккен chеkiлgaн аа баы млдан қалдыған бұл адам бір жылда беs динардан артық ба керім болған болса бұны алырған бұл жылдың өзінде қази әбу умар деген зат қазилық мәнсіп қайтыдн ған бұрын бір әмелден қалдырылған бір әуал да мұқтадір билла бұл шаммасия деген азіргі иракнікі бағдат бір орын бар yақын бір орын бұл хрстианла кө'proк ұлтыған оындар бұрын

Bu adamı səza yıqılıb bu zindiq qaramitələrin təşviqçisi bun tunuluqlar deyə Bağdadın küçələrində bu adamnə səza yıqıdılar. Amma ellay toğurluq üləmlər arasında xilmi-xil oxşumğan gözqaraşlıb. E, Biz qism üləmlər məsələn bu lap təsəvvüb edirsik üləmlər bu adamnı biraz aqlaydı. Ha məhlisünnə və cəmaə firqistiki Ә, Сәләфи әкедістігі кішілі әлләжді әйіплейді, тәңкітлейді, зындық дейді. Әлләждіңкі әтті өлтүрілісіні бір қысым кішілі сияси ғарәз деп қарғычыламы болған. Әйіндәбірді ке, сияси қалпақтың құрбан болып кеткен. Ә, демек, бұ адам 301-ін соланған пити, hejriyauch 309 yili o'ldirilgang qadar qamoqda bu odamni o'ltirish uchun 9 yil vaqt ketdi so'rab qo'yapmi orloqdan shu orliqda bu e, man xudo deb o'zi xudolik dava qilgan dedian so' tdiaqda hatto esl zotlarda tanirli siat bo'ldi dedian ko'zqarahlai degan degan so'z taraldi hatto o'zinki do'stlarga yoki shogirdlarga mundoq xat yozadikanda bir nurona nurdan xat yozaddi debdi bu nuri shashani degan tasavubchilarniki ko'z qarashida bir qism shalaniki nazrda bir xil falsafiy bir atalg'u bir falsafiy atalg' bo'lib nurning tajalli qilish tajalli bosqichlari haqidagi bir xil falsafiy atali ekan lug'atanvaqtida yengil simsim g'uanurdgua yordigan bo'ladi ammo palsai nuqtada qilgan vaqtida an shu g'uva nur haqidagi palsai idea bo'yicha xat yza deydigan bo'ldi balki mana shu zayriy mansi b yaqin bo'lisa kerak Bu adamın da münazir qılınğanda çox vaxt nurgün ülüma ilə münazir keçən qatmışqan. Bu adamınki Qurandə nə hədisdi, nə fiqhi də heç bir dəlil isbat göstərməyən. Yəni ondan nəsim o, tifilməyən bu adamdır. Hə bu müsəlmin özü, yəni 300-dən illər, 301-ci illərə Mağribdəki Fatimi Mahdi vəmdə bayatlıq Mehdi Şəh Fat pati üzü Fatimi layiq Ubaydilla də de, dövlətini qurvağanda şular. Misirni egəlləş planı ilə 40 min bər barbarı elibmalı. Barbar hazırkı bu şoljiya xalqını barbar deyimiz. Tunis. Lakin Nil dərəyəsinin ötəmməy İskəndiriya qaytıb külüb İskəndiriyadı Nurgün adamını öldürüb buzğınçılıq elib qatıb yadı. Ondan qaytıb getdi də qo'shuni muhtadirni qo'shini barqabb barqa hozirgi libiya shu libiya shu bu buorliqda muhtadirniki qo'shuni bilan Mahdi fotiminaniki qo'shuni orsida nurg'un jangi jidal urushlar davom etgan bo'lsimi oxirida fatimila Iskandariyani va Fayyumni egallab oldi iskandriyaa Fayyum hozirgi Misrningki muhim strategik muhim moishrlardi

ular bilan birga yana bir qism yetim bolalarning qatnashiniham qilib qo'ydi ularga ehson qildi xayr saxovat qildi ularga bo'lgan vaqtida misr jamasida hayt namoz o'qildi undan burun Oqsa she, sırtta, oqayde, ibni, adem, qarab, bu yerda namoz o'qibboqmagan o'qisa shu sirtda maydonda o'qiydida tishlarga shu vaqtida ibn abi shayha degan odam qog'ozga qarab turib bergan shunda bo'sii bu odam xatolishib Ettaqulla haqqa tuqatihi və la tamutunna illa wa antum muslimun digə ayətni illa wa antum mushrikun dep xata oxuyan. Yəni sizlər müsəlmanpət ülağladığı ayəti sizlər müşrikpət ütağ ülağladılar dep xatalaşdın. Bəlkə bu xutbədəki duduqlaş boş kərak. 42-ci il boğ vaxtında dəyəlmliklər Hasan ibn Ali al-Alawi al-Atruşi. Yəni bu peyğəmbərimizinki cəmaətidən bulur bu kişi Hasan ibn Ali digən Müşkişinin kulu da deylemlikle Müslüman buldu. Ula e, bunu bunun da burun mecusi idi dedi. Mecusi bulamı şu Parslan kadimki dini itikadı ki bir itikadı dini itikad. Hem de deylemlikle mi şu Paris e, tipindeki edemle tel tüküz Pars koşumaydı. E, bir kısım ulamalı aynı vakti de Türk bilen Parslan'ın ki arlaşma e, edemleri de bundan mı kargan? Əslən bular hazırda İranınki, məsələn, Cilan ölkəsi, o şu qədimki Deylam diyarı buludu. Bular da məşhur şəxslərdən Əbdülqadir Cilani deyilən kəsdə ödəmə çıxan buladın. 7-ci il bu vaxtda Bağdadı qoquncu qapladı, da. Çünki şu vaxtda Zəbzəb isimlik bir heyvan ay xalqın saray musaqı. Biz Zəbzəb digini əşə məşəkkə oxşayır daq bir heyvan kən.

bir odamniki bir ellik oltmish qo'ysini shu qo'toni ichiga barabar kechida shu yulib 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 o'zi yemaydi ekan bo'lmasa trekanda shu mushukka o'xshaydigan mushukdan sal yug'orroq bir hayvonkan a bir qian niayurmida demak shu vaqtida таң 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 Hatta Xəxləş Bağdat kişilə özün kiçik vallarıqa bunda bir qalqan, bir türmə ə, yasab bəqən. Nəmi deyəmiz zəmələ qımavı nəqab qiymi də, qilin nəqab qiymi. Şuna nəsələni yasab bəqən. 5-ci yıl boğa vaxtı Rim padişahısının əlçiləri nurğun soğuk salamlarını elib gəlib, padişahı ilə, xəlib to'xtam tuzishni so'radi bular tilab keldi muhtadir cho'ng cho'ngkang bir hashamatlik askariy ko'rgazma yokibi bir ko'rik yasadda askarlarni ikki tarafdash tug'izib ularni shu qurollar bilan sap musab tizib dedi bir yuz oltmish ming askarni

nurgun perdelerini isivetti dedi. Bu jipektilen boğan 38 madane perde askan. 38 madane perde. E, 22 madane besat. Çok gilemlerine. Padişahın iki huzuru da etrafı demdi, sarayda. 700 tane çok besatlı var. Zincirli bilen tıkılıp isilgini mağladı. Оның бәсі күн нұрғын, шәметлік. Күтілі шәмді бұл. Бұл жылының өзі де Оманның патишасы валисидің нұрғын соғы саламыны келді. Оман азырқы әрәп ерім арылды ке чоң бір шәр. Бұл соғы саламның үші де бір қор құш ба кенде және вәй ендеш геп құлалайды кен. Бұл шат тұтты мүбекірек тілғы ұста. uch yuz oltinchi yil bo'lgan vaqtida muhtadirniki onisi bir marstan ochdi marsdan e, bemorniki gap boda yani e, bir doktirxona ochdi da yilda yetti ming dinar buni sarpyat qiladi ishlarni davolaydin bu vaqt bo'ladi su davrda uch yuz oltinchi yil bo'lgan vaqtida e, bu ko'prak kan bu dars biz inşallah, ala ala alihi sahbihi inshll